Avqustun 5-dən SMS icazələr ləğv ediləcək. Hesab edirəm ki, yoluxma sayı 2 rəqəmliyə düşsə, müəyyən mexanizmlər tətbiq etməklə toy şənliklərinin keçirilməsi də mümkün olar. Bunu açıqlamasında Respublikanın baş infeksionisti Cəlal İsayev deyib, onun sözlərinə görə toy, yas mərasimləri daha çox insanların toplaşdığı yerlər və xəstəliyin yayılması üçün ən mümkün şəraitin yaranacağı yerdir. Biz də gözləyirik, qohum tanışlarda toy ediləsə adamlar çoxdur. Toylara 500 min adam gəlir, odur ki, təhlükəlidir. Onun da mexanizmini işləyib hazırlaya bilərlər. Hələ tezdir, 10 gün vaxt var. Bu müddətdə çox şey dəyişə bilər. Cəlal İsayev bildirib ki, avqustun 5-i karantin bitmir. Sadəcə olaraq insanların SMS-lər deyil, daha sərbəst şəkildə işlərinə getməsi mümkün olacaq. Əgər proses bu cür davam edərsə, bir sıra iş yerləri də açıla bilər. Həm sağalmada, həm də yoluxmada günü-gündən ümidverici rəqəmlər açıqlanır deyə baş infeksionist bildirib.